Selamünaleyküm. Selam. Özünüzü tanıyayım. Qasımov Qorxmaz Əsgərxanoğlu. Qasımov Bəli. Qorxmaz Əsgərxanoğlu. Qorxmaz, biz indi hal-hazırda Mingəçevirdə, haradayıq? Daha Mingəçevir hara gedir? kəndində. Nəyin var burada? Mingəçevir sahil küçəsi, Mingəçevir kəndi. Sən burada yaşıyorsan da. Bəli. Ev 68-də. Aydındır. Buyurun. Məni elə bil ki, bu tərtər hadisələrində mən ayın 6-sı ikinci tabordan bizim Zampalit Qəribov Rövşən gəldi bizim tabora. Bizim tabordan əvvəlcədən uşaqları aparmışdılar Zəhmət zabit olun, bir gizli. dəqiqə üzr istəyirəm. Zəhmət Bəli. olmasa siz nə vaxt tərbiyə getmişsiniz? Hə. Harda hansı hərbi xidmətdə olmuşsunuz? Hansı vəzifəniz Bəli. olubdu? Ondan sonra gəlirlər. Bəli. Hansı o altısı deyəndə Bəli. hansı ayının altısını nəzərdə tuturdunuz? O cür. Sərbəst, təkcə heç nədən, yəni həyəcan olmadan xahiş edin. Düzdür, təbii ki, hiss olunur ki, o Allah'ı yaşıyorsunuz. Buyurun, davam edin. Mən 2016-da hərbi hissəyə gəlmişəm. 2016. Özüm sürücü işləyirdim ikinci taborda. Hansı hərbi hissədə? İkinci tabor 703 sayılı hərbi hissədə ikinci taborda sürücü işləyirdim. Kombatın sürücüsüydüm. OAZ sürürdüm. 2017-nin may ayında elə 2017-nin may ayında gəldilər bizim uşaqları poligon adı ilə apardılar. Maya May neçəsi? 2017-nin may ayının ayın 1-i 2-si apardılar uşaqları poligona. Orada biz orada qaldıq hardasa 4 gün, 5 gün. Ayın 6-sı günü, may ayının 6-sı günü, 2017 may ayının 6-sı günü Qəribov Rövşən bizim zampalit kapitan gəldi tabora girdi və məni çağırdı ki, Qasımov Qorxmaz, gəl yanıma. Mən gəldim, dedi ki, gedirik, bir dənə yer var, ora aparacağım səni. Orada bir dənə ifadə verəsən, qol çəkəsən. Qol çəkib qayıdasan. Orada Şərifov müəllim ikimizi bir apardılar. O kimdir? Biraz O bəyt tanış. Şərifov müəllim sürücü işləyirdi ikinci taborda. Zil şoförü idi. İkimizi oturdurdular Uaz'a. Elə qapanlığını çıxmamış zampaltimiz dedi Qapanı ki, aradı. ikinci taborun 703 Aydın. kəndi. Bəli, Tərtərdə. Tərtərdə. Aha, hə. Orada o şim yolda mənə dedilər ki, zampalit dedi ki, telefonunu ver mənə. Oradan qol çəkib çıxandan sonra telefonu verəcəm sənə. Elə Tərtərin qapanlı kəndini çıxmamışdan böyrümdə xüsusi təyinatçı formasında var idi iki nəfər oturmuşdular. Onlar gözümüzü mənim boynumdayı hərbi şarfla, çitelin üstündə olan şarfla çıxartdı. Dedi ki, gözümüzü bağlamaq lazımdır. Ora hərbi sir olduğuna görə getdiyiniz yer. Yəni siz oranı görməməlisiniz da. Ora çatanda gözümüzü açacağıq, qol çəkəcəksiniz. Bir də gözümüzü bağlayıb bura gətirəndə açacağıq. Yəni qol çəkib qayıdacaqsınız. Biz getdik, gözümüzü yolda bağladılar, getdik Marquşavana. Marquşavana apardılar, elə Orada Tərtərin Marquşavan kasabı. qəsəbəsi. Ora apardılar, Orada neydi ki orada? orada çast idi, köhnə çast idi. Ora apardılar, aparan kimi qapının ağzında tutdular, qol boyun elədilər, vurdular qolumuzu arxadan bağladılar. Ha, dedilər Kim? ki, bilmədim orada kim idi, qol bağlayan qolumu. Gözde bağlıyım. Bəli, gözümüz bağlı idi. Orada qolumuzu zadımızı bağladılar. Dedilər ki, kombatın sürücüsü budur, gətirdiyin.
Budur, elə mi? Batiyanda kimi nəzərdə tutulur? Bizim Polkovnik Leytinan Hidayətov Seymur. Hə, tabur komandiri. Bəli, bəli. Hansı ki, onun sürücüsü idi. Bəli, bəli. Aha, dedi ki, kombatın sürücüsü budur. Hı. Dedilər ki, hə. Elə oradan bizi təpik vura-vura, şillər təpik vura-vura qaldırdılar ikinci mərtəbə. İndi mən bilmirdim ora nə tər yerdi. Yəni pləkənlərlə elə döyə-döyə qaldırdılar yuxarı. Yuxarı qaldırdılar. Orada da diz üstə qoydular yerə bizi. O qaldırana nə şahid oldun, nə eşitdiniz, nə söylədiniz? Orada içəri girməmişdən qabaq, bizi salmamışdan qabaq içəri. Öcə girdə çığırışma səsləri idi, vahiməli səslər idi, o elə bir döyülməklər, səslər, hamısı çığırışma, ağlaşma çox idi içəridə. Orada elə bir ki, gəldilər bizi diz üstə orada bir küncə qoydular, orada döydülər. Bir iki dənə vurandan sonra şlankla, armaturu idi, şlankı idi durba. Vurandan sonra məni tutdular, qaldırdılar, bir dənə otağa apardılar ki, ora aparanda 3 saniyə, 5 saniyə gözümü belə qaldırdılar. Dedilər, görürsən bu yerdə 3 nəfəri, 4 nəfəri, bu 3 nəfəri uzanan ağız aşağı deyib, çaldılar aşağı. Onların da arxası zadı, beli zadı eləcə şiram-şiram idi, qan tökülürdü, açılmışdı kürək zadı. Nə idi ki o elə, meyitlər idi? Meyitlər idi, uzatmışdılar, ağız aşağı uzanmışdı. Yəni, meyitlər? Lüt idilər. Əynlərin də tam lüt idilər, yəni şalvar, turşik, bəli, bəli, ağzı aşağı uzatmışdılar. Onu sizə nəyə göstərdilər? Onu göstərdilər, mənə dedilər ki, düzünü boynuna almasan, sənin də axırın belə olacaq da, bunlar kimi belə burada cəvər, daha elə bir, nətər deyim, bunlar kimi burada can verəsən. Biri də xırılıyırdı. Biri də xırıl... O hərəkətsiz idi onlar, o uzanan. Bəli, bəli, hərəkətsiz idi. Yanları şıram-şıram. Biri acana belə böyrüstə durmuşdu, elə bir can verən kimi idi də, xırılıyırdı. Gözümü aşağı saldılar, apardılar içəri. Oradan, həmin otaqdan çıxartdılar, apardılar. Orada qoydular diz üstə yerə, həmin başımız bağrıya sarı diz üstə yerə qoydular. Kürəyimizi... Paltarını cırdılar ki, bunlara belə təsir eləyəsi döyülü, dedilər, yəni cırdılar paltarımızı. Paltarımızı kürəyimdən belə cırdı, belə döyə-döyə gedirdilər, tok da verirdilər bizə orada. Hətta orada başa udar da vururdular ən çox. Gəlirdi beyqafıl üzdən, başdan ağır bir şey vururdular. Bir dənə orada Marquşavanda deyirdilər ki, mənə nə bilirsən danış. Sən erməniyə işləyirsən, sən erməniyə nə satmışsan, nə vermişsən. Orada mənim əlimi atdılar, cimmi mən orada axtaranda. Bizə orada mən təzə maxı getdiyimə görə müddətdən artıq işləyirim, 8 ay işləmişəm. Cibimdən bir kağız çıxartdılar. Kağızda da ki, zabitlərin adları yazılmışdı, generalların adları yazılmışdı ki, bunları bizə əzbər etdirirdilər ki, təzə gəlmişsiniz, gələndə tanıyasınız, biləsiniz kimdir. Onu da cibindən çıxardanda ona görə də döydülər bizi ki, bunu sən erməniyə vermək istəyirsənmiş, elə bu sənin cibindədir, yəni vermək istəyirsən ki, bizim zabitlərin adı, familiyası budur, rütbəsi budur. Bu iş, hansı işdə işləyir, bunları bildirmək istəyirsən. Bizə orada təxmini deyim, 2 gün, 3 gün orada Marquşavanda işgəncə verdilər. Çox pis işgəncələr verdilər. Sağala görə hansı işgəncələr, hansı qaydada verdilər? Orada durbayla kürək nahiyəsinə ancaq zərbələr indirirdilər, durbayla. Kürəkdən tok verirdilər, əyaqdan tok verirdilər, bir də barmağa bağlayırdılar, onu tok verirdilər, o üçün belə işgəncələr verirdilər. Başqa haramdan işgəncə verirdilər? Bir də ki, mənim, üzr istəyirəm, xəyamdan tok verdilər,
Marguşavanda da orada da tok verdiler. 708'de de verdiler. Toku oradan verdiler mənə. Hatta orada mən oradan Marguşavandan bilmədim. Neçəsi qayıtdım 708'e gələndə. Bizi maşına yığdılar, gətdilər 708'e. Nesine kadar getirdiler? Olardı 20-30 belə olardı. Yani çox idik. Ha, yerə düşürdəndə məni tutdular. Dedilər ki, o biri qayıtdı dedi ki, Hidayətov Seymur'un sürücüsü gəlibdi. Kammatın sürücüsü gəldi Qasımov. Orada gəldilər məni asobu məni təkcə götürdülər. O birisiləri başqaları gəldilər götürdülər. Məni iki nəfər apardılar içəri. İçəridə o şun diz üstə məni atdılar yerə. Başladılar tok verməyə. Lamışkanı koyurdular ağzıma. Elimden bu burada dağılan yerler var. Onlara Yaxınlaşdır kamerayı göster. bu dağılan yerlerden elə bil ki deşdiler buradan. Buradan toku verdiler mənə. Parmağımdan da toku verdiler. Ağzımda lamışka koydular. Lamışkanı ağzımda yandırdılar. Yani gözüm bağlı idi. O yananda mən hiss edirdim ki o yandı. Birini partlattılar ağzımda. O özü yandı, partladı ağzımda. Dilim, zadım hamısı açılmıştı. İkinci lamışkanı koyanda dediler ki bunu gel hayasından verek toku. Hayadan da bağlayanda ən birinci mənim bir hayada iki yeri, yani değişik bir arxama saldılar kabelin birini arxama. Arka keçəcəyinə. Bəli, arxa keçəcəyimə Yəni onun saldılar. üstəliyinə saldı. Bəli, ora belə zorla saldılar. Birini də şeyimə bağladılar. Ha, xayama Cinsiyyət bağlayıb, orqanına bəli, bağlı. cinsiyyət orqanıma bağladılar, toku verdilər. Bir neçə dəfə verdilər, bıraxdılar. Sonra mənə dedilər ki, Hidayətov Seymur bəs deyibdi ki, sən bizdə anar var idi, onun toyuna güya 3 nəfər erməni gətirmişəm toya. Toyda iştirak eləyiblər. Təzdən götürüb aparıb yola salmışıq. 3 dənə ermənini. Bunu sən eləmisən, sən aparmısan. Ha, boynunu al. Dedim, xeyr, mən eləməmişəm. Ondan mən əlaqəm yoxdur. Elə şey mən olmamışam. Toy olan günü də mən evə getmişəm. 3 günlük məzuniyyət götürüb evə getmişəm. Toy olan günü. Sonra dediler həmin o soruşan sözdən sonra keçdilər başqa bir sözə ki, postdan harsa bir yerdən silah götürmüsən, aparıb satmısan. Onunla da işgəncələr verdilər. Şlanqla, trosla, tros qapı belə maşın trosu, qapı trosu kimi bir tros idi. Trosla. Trosla orada vurdular trosla və mənə qayıtdılar dediler ki, səni Hidayətov Seymur aparıbdı, satıbdı. 500 dollar pul alıbdı əvəzində. Səni də ora Kime veribdi. vuran? Bəli. Yani Erməniyə də. bunu hara bakıp deyirdiler? Ne esasen deyirdiler? Ne sence okuyup deyirdiler? Bu məlumat bunlardan idi. Heç nə, gözüm bağlı vəziyyətdə ancaq o sualları verirdilər, vururdular. Bir sənə zat göstərirdiler Xeyr. ya o Seymur'un ifadəsi deyə, nəyi deyə. Ki bak bu bura yazıb ki sən bu məlumatları bunlardan verirdiler. İşgəncə yerində onları məndən soruşmadılar. İki ağız görsətmədilər, heç nə görsətmədilər. Orada mən hamısına yox dedim. Dedim ki, mən olmamışam. Nə silah satışında, nə ermənidə, nə də ki, mən aparıb satmayıbdı. Hə. Mənə apardılar, orada döyəndən sonra mənə orada işgəncə yerindən gəldilər, çağırdılar ki, dedilər ki, işgəncə verənlərə səsləndirdilər ki, Hidayətov Seymur'un şoförünü gətirin. Gətirdilər, gözü bağlı apardılar, qollarıma belə girdilər, sürüyə sürüyə, bir də arxadan təpik Sen vura sen hareket vura. eləmək Bəli, istedin. arxadan təpik vura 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 apardılar otağa. Üzü bir həmin otağa girəndən sonra otağa girdim. Orada bizim bir nəfər içəri girdim. Girən kimi gördüm ki kim idisə mənim gözümü açdılar.
Orada mən kim idisə, yəni bildim ki, yüksək rütbəli bir komandirdi, generaldır, yəni yüksək vəzifəlidir. Rütbəsi Onu nə idi? mən sifətdən tanıdım, sifətdən görmüşdüm. Yəni şeyi çiyinlərinə baxmadım ki, nədir, rütbəsi nədir. Mən də təzə getmişdim deyə tanımırdım. Bu onun da ki, elə bir Azer Freedom'da kanala mən baxanda onun şəklini həmin o kanalda gördüm. Mən bildim ki, o Xanlar Vəliyevdir. Kimdi Xanlar Xanlar Vəliyev, general leytenant Xanlar Vəliyev? Vəliyev. Onu yəni belə bilmirdim ki, yəni o nə Hərbi prokurorlar kimi tanımışlar. bilmirdim. Xeyr, onu yəni elə bilmirdim. Orada Dəqiq sən onu gördün ki, hərbi prokuror Xanlar Vəliyevdir. Yəni üzdən o şəkildən tanıdın, yoxsa o gördüyün adam idi, sən qəbuluna aparırdın adamı. Bəli. Bax o otaq dediğin apardım. O hansı hərbistanın ərazisində idi? 708-in Mingəçevirdə. Ha, demək 708-in içərisində Bəli. işgəncə otağından səni apardılar Bəli, o bəli. Xanlar Vəliyev dediğin adamın yanına qəbuluna. Bəli, Aha. bəli. Ara məsafəsi çox az idi işgəncə yerindən o aparılan yer. Aha. Bu oluqdu, o Mingəçevir deyilən yerdə, o Bəli, istansı Mingəçevirdə o. bəli. İstansiya Mingəçevirdə Ha, olubdu. 708-də. Nə qabulda nə soruşdular səndən, nə dedilər? Mənə dedi ki, birinci böyründəklərdən soruşdu ki, aldı mı boynuna bu belə şey, həmin o verilən izahatları. Mənə dedi ki, sən belə bir şey eləmisən mi da, bu Erməniyə aparıbdımı, nə bilim, üç dənə erməni sən toya gəlmisən, aparmısan mı? Dedim, xeyr, aparmamışam. Mən heç nə bilmirəm da, yəni aparmamışam. Üzünü çövürdü dala, qayıtdı ki, aparın bir də belə gətirməyin. Yəni hazır gətirin da, o onu hazır vəziyyətdə gətirin ki, yəni mən bunu burada gəlir, bu deyir ki, bilmirəm. Mən belə şey eləməmişəm. Ha. Oradan çıxartdılar, üzbəüz otaq deyim, biraz paralel olar. Üzbəüz otağa saldılar. Orada Bir dəqiqə düşün, qorxma. Sən yəni dəqiq, sən deyirsən bu internetdə baxdığın şəkilə, sən dəqiq əmin oldun ki, o həmin gördüyün adam, indi o Xanlar Vəliyev adam, dediyin adam, o həmin adam idi, sən qəbuluna aparılan adam. Bəli. Dəqiq də, yəni. Bəli. Hə, davam elə, buyur. Mən həmin o üzbəüz otaqda da məni ora otağa apardılar. O otaqdan çıxdıq. O birisi otağa qabaq-qabaq otağa keçəndə mənə dedilər ki, orada yazı pozu işləri aparırdılar. Kompüter və printer zad var idi orada. Oturmuşdular, yazırdılar. 3-4 nəfər var idi orada. Mən oturdurdular stolda. Bir yekə vərəq qoydular qabağıma. Dedilər ki, Hidayətov Seymur bizim kombatımız. Hidayətov Seymur burada izahatında sənə göstərib ki, yazıbdır ki, sən buradan 3 dənə erməni ilə səndən bir yerdə toya gedibdi, aparmışsan toyda iştirak edib ermənilər. Sən də oradan həmin o erməniləri götürüb aparıb yola salmışsınız. Bir onu oxudular. Çox hamısını oxumadılar. Elə bir özləri göstərmişdilər orada. Bir də dedilər ki, silah alıveri, nəsə silahın belə lüləyi mi, qundağı mı dedilər. Onun satışında iştirak eləmisən, səninlə bir yerdə gedibdi. Bir də səni aparıb 500 dollara Erməniyə zor atdırıbdı. Veribdi. Kim? Hidayətov Seymur. Sənin tabur komandı. Bəli. Elə deyəndə mən dedim ki, xeyr, olmuyubdu belə bir şey. Yəni məndə yoxdu belə bir şey də, yəni olmuyub. Dedilər ki, olmuyubdu. Dedim, xeyr, olmuyubdu. Biri gəldi, tanımadım. Biri hündür idi, ağ köynəkli. Gəldi, o da əlini stola qoydu, üzümə yaxınlaşdı. Qayıtdı dedi ki, nətər, yəni bilmirsən, sən bunu eləmisən deyib, dala çəkilib, o həmin orada da təpiyi vurdu mənə. Yıxıldım həmin o stol tərəfə. Təzən gəldilər, çöldən çağırdılar ki, gəlin bunu aparın. Götürdülər, təzən ikinci səfər yenə apardılar orada işgəncə verməyə. Orada da bir-bir suallar verirdilər, həmin sualları verirdilər. Burada da deyirdilər ki, sən boynuna onsuz da alacaqsan, yəni bu yalan olsa da, doğru olsa da bunu boynuna alacaqsan. Bunu deyirdilər. Dedim, mən eləməmişəm ki, onu mən boynuma alam. Yəni eləməmişəm bunu. Mən özüm də ki
az müddətdə hərbidə olmuşam. 8-9 ay işləmişəm mən. Orada bir həmin günü işgəncə, həmin mənə aparan dəqiqədə işgəncə verəndə bir dənə əsgər gözüm bağlı idi. Gətirdilər, dedilər ki, bu şeydi, şərəfsizdi, bu nə bilim, bunu aparıblar, zorlatdırıblar, nə belə deyək. Onlara elə izah eləyirdi. Oradan gəldi, dedi ki, mənim buradan şeylə dəmir idi, kapron idi, bilmirəm. Ağzıma belə vururdu. Çəkdi aşağı, qayıtdı dedi ki, bunu elə bilirəm ki, buna məni başqa bir, mən tanımırdım, mən bilmirdim kimdir. Yəni, bizə işgəncə verən idi, yoxsa əsgər idi mi? Onun cinsiyyət orqanını mən ağzıma məcburi orada verirdilər. Mənə qayıtdı, orada o həmin onu eləyəndən sonra gəldi üstümə zadım, elə bir şeylədilər, işiyən kimi idilər. Yəni o işiyəndə də mən onu ağzıma mən deyəndə mən bildim ki, işəməkdir, yəni su döl. O oradan çətdən çətdilər böyür tərəfə, orada da bir xeyli döyəndən sonra həmin sözləri dedilər. Biri gəldi, dedi ki, çağırırlar otağa, gəl, o həmin böyrümüzdə idi. Belə elə bir möhkəmdən səslənmədi, yavaş səsləndi ki, otağa apar. Otağa apardılar, dedilər ki, otağa apar. Gəldik həmin o, ən birinci gəldiyim o printer zad olan yerdə bir dənə otağa girdim, həmin otağa. Həmin o ağ köynəkli dediyim adam yenə gəldi üstümə qışqırdı ki, sən boynuna al, sən bunları eləmisən. Ondan sonra mənə qayıtdı, dedi ki, qarşı otaqda, mənə göstərdi ki, qarşı otaqda yoldaşınla qızını oradadır. Mən də qızımın 8 yaşı var. Dedi ki, yoldaşınla qızın oradadır, gətirmişik. Yəni, sən əgər bunları boynuna almasan, səni onların yoldaşın qızının yanına 5 nəfər əsgər salacaq. Mən oradan çıxdım, çəkdilər böyrə, mənə qayıtdılar, dedilər ki, bax oradadır, diqqətlə bax, əsgərlərə səsləndə əsgərlər gəldi qapıya, dedi gözləyin, əsgərlərə dedi gözləyin. Əsgər gəldi, mənə qayıtdı, dedilər ki, oradadır, bax, oxu, oxu yenə, dəqiq bil. Aləmə görə mən dedim ki, yəni ölərəm. Altdan onlara ləkə vurmadan mən. Dedim ki, hə, eləmişəm. Mən aparıbdı da, mən zorlatdırıbdı da, ermənilə ora gətirmişəm də, silah da vermişəm də. Dedilər, heç nə, elə bizə bu lazım idi. Dedi, narahat olma, yola salacaq. Yoldaşımın qızını yola salacaq. Belə deyəndən sonra gətirdilər, izahatda birində bir nəfər də gəldi, içəri girdi. Dedi ki, bu yoxlanışdan təmiz çıxıbdır, deyirlər. Amma bu təmiz çıxmayıbdır. Elə bilirsən, təmiz çıxmısan sən, yoxlanışda sən təmiz çıxmamısan. Bir dənə butulqa gətdilər. Bu butulqa, pivə butulqasına oxşayan bir butulqa idi, interesting butulqa. Onu gətirdilər, məni möhkəmdən tutdular 2 nəfər, 3 nəfər. Məni məcbur elədilər otuzdurmağa. Ora yaxınlaşdırdılar, otuzdururlar. Oradan durdum, qapıdan çıxanda arxadan təpik vurdu, dedi get. Zorladılar, hə, butulqa? Bəli. Apardılar məni içəri. Orada da yenə aram-aram işgəncələr verirdilər həmin o yerdə, işgəncə yerinə. Yenə o işgəncə verənlər gəldilər, dedi, bəs sən boynuna almırdın, nə oldu orada aldın boynuna və burada niyə demirdin, burada deyirsən ki, mən eləməmişəm. Burada işgəncə verəndə mənə dedilər ki, eləmirdim. Məni gəldilər, oradan götürdülər, apardılar bir dənə yerə saldılar, dar yerə. Ora bir nəfər girdi, dəhşət dərəcədə döydü, təpik, basınadı, küncə. Sürdədi, çıxartdı,
beton idi. Mən hiss elədim beton idi. Təzdən dedilər ki, qoydular qırağa, mənə dəymədilər. Bir arsa, bir müddət dəymədilər. Axşam idi, durğuzdular. Mənə dedilər ki, Qasımov Qorxmaz kimdir? Yox, hardadır? Deyəndə mən kravatın tinində idim. Başım dəydi taxtaya, dedim ki, mən. Hə, gəl bura, səsə gəl, səsə gəl. Mən də gedə bilmirdim, gözüm bağlı. Səsə gəl, səsə gəl deyirdi. Mən onun səsinlə gedirdim. Yəni, ora deyə deyə iki dəfə də orada yıxıldım. Söydülər, yəni, aləmə söydülər, anama söydülər. Durdum ayağa, gedirəm. Səsə getdim, çatdım. Ora çatanda bir maşın idi. Maşının qabağına hiss elədim ki, maşın qabağına dəymişəm. Dirədilər, maşın qabağında durdum belə. Qıraqdan, bucaqdan deyirdilər, şərəfsiz, vətən qayını, oğraş, mənə çox söz dedilər. Mən orada, mənə qayıtdılar, dedilər ki, səni burada verdiyin ifadədən kənara çıxmırsan. Sən... İfadəmi aldılar orada. Bəli, orada ifadəmi aldılar. Etiraf edici ifadəmi aldılar. Bəli, etiraf edici ifadəmi verdim. Hər şeylə orada dedim ki, yəni eləmişəm. Təzdən oradan gəldilər, dedilər ki, Bakıya gedəcəksən, orada da eyni ifadəni dəyişmirsən, dəyişsən, yəni bura nəinki sağ qayıtmaq, qayıtsan da bir an belə, yəni sağ qalmayacaqsan. Mən oradan bir-bir adları çağırdılar, mənə dedilər ki, Flankəsov, Flankəs, Qasımov, Qorxmaz çağırdılar, mindirdilər Varanoka. Mindirdilər, getdi, apardılar bizi, mən ora gedənə kimi mən bilmirdim ki, ora Biləcəridir. Biləcərdə Qubbaqda əhlənin bir adelini otağa saldılar. Orada əyaq üstə, ancaq əyaq üstə mənim əyağımın biri bir belə idi, şişmişdi. Əyaq üstə ancaq oturmağa imkan vermirdilər, elə oturanı da döyürdülər. Girirdilər içəri, göz orada da bağlı idi. Dubinkayla başımdan vurub gözümü açdılar, buradan belə açdılar, buranı açdılar. Yıxdılar yerə, dubinkayla döydülər ki, sən çox belə şərəfsizsən, vətən xainirsən, sənin iş yerin burada döyülür, sənin yerin zibillikdir. Orada xeylaq döydülər. Üstündən bir haradasa bir aynı tarixin deyənmərəm, bir 3 gün, 5 gün keçər, 5 gün olardı, keçdi. Dedilər ki, müstəntiq hərbi prokuroruğa aparırlar məni. Mindirdilər maşına, apardılar hərbi prokuroruğa. Hərbi prokuroruqda getdim, orada da eyni... Nə bildin ki, orada hərbi prokuroruqda? Hərbi prokuroruq içəri girəndən sonra izahat alan müstəntiq mənə dedi ki, bura hərbi prokuroruqdur. Orada qapı da çox yekə bir qapı idi. Qala qapısı, yekə bir qapı idi. Qapı, yəni, girəndə müstəntiq mənə dedi ki, bəs bura hərbi prokurorluqdur. Sən nə var, hamısını bir-bir danış. Özünü təqdim elədi müstəntiq, kimdir adı da? Özünü təqdim elədi. Məndə biraz yaddaş gedir gəlirdi ya, onu yadıma sala bilmirəm. Üzr istəyəm, yəni onu deyə bilmirəm. Amma sifətdən tanıyıram, birini də hətta YouTube-da görmüşəm, onu tanıyıram. Dedi, burada danış olanları, izahatın da səndən qabaq gəlibdir bura. Orada bir-bir soruşdular. İzahatın səndən, deməli o etiraf edici, o işkəncə yerindən göndərilən izahat bəli. Gəlib, aha, hə, buyur. Orada ifadəmə eyni qaydada burada olan nə soruşmuşdular, orada da eynisi ilə soruşdular. Birinci, mənə orada soruşdular və orada çəkiliş mənə apardılar. Çəkiliş aparmamışdan qabaq mənə dedilər ki, istəyirsən xatırlatmaqdan ötəri, sən bunu götür, bir iki kuplet əzbərlə oxu ki, səndən çəkiliş aparacaq. Yəni, çəkəcəyik, bunu qeyri bir yerdə olmasın, danışılmasın. Yəni, bunu da burada çəkəndə, yəni bir dəfə burada demişsən. Burdan qırağa çıxmasın.
O vəziyyətdəsən, ayağım heyləşir, bədənin o xəsarətdə. Bəli. O müstəntiq zədə orada soruşmurlar ki, bu nədir? Deyirdi. Bir tane deyirdi ki bunu niye bu vidde getirirsen? Bunun bir üzüm başını kırxardız. Üzüm zadım sakallıydı. Bir tane onu deyirdi. Ayağımdakı patinkada eyni vəziyyətdə patinkanın içində şişmişdi. Patinkanın içində. İyilənirdi ayağım orada. Aralda oturmuşdular. Mənə dedilər ki, orada sənə orada o şu Hidayətov Seymuru tutmuşuq. Sənə belə eləyibdi. Orada da boynuna almışsan. Mən də orada dedim ki, mən işkəncəylə dedim boynuma almışam. Yani orada mənə belə bir dedilər. Mən dedim dayandım. Mən qısa dedim ona. Müstəntiqə. Müstəntiq dedi ki, hələ çəkiliş getməmişdi. Mənə qayıtdı dedi ki, bax yenə də deyirəm. Boynuna ala, yani axıra kimi sənə nə sual verəcəm, hamısını bir-bir deyərsən. Yani ondan kənara çıxma. Əgər çıxası olsan, desən ki, mən bunu eləməmişəm. Oradan gəlmişəm bura, bunu eləməmişəm desən əgər 5 dənə əsgəri çağıracağım, 4 dənə, 5 dənə əsgəri çağıracağım, sənin üzünə qoyacağım ki, sən güya bunları aparıb vermisən Erməniyə, sənə də tutulacaqsan 100 neçə maddə ilə bilmirəm, o həmin o maddəni dedi, Bunu bilmədim. sənə hərbi prokuror müstəntiq öz xidmət otağında deyir ki, Bəli, bəli. gətirib sənin üzünə 5 əsgər qoyaram ki, bunları eləmisən sən. Bəli. Yəni Orada da sonra nə olur? 3, 4, 5 nəfər olardı həmin otaqda da. O mənə o sözü deyəndə o kapitan var idi, mayor var idi, baş leytenant idi. Öcə orada rütbələri var idi. Ən birinci Aynen. Ne baş verdi sonra? Bəli. Sonra ne baş verdi? Sonra orada izahat aldılar. Dedilər eyni orada verdiyim izahatları dedim. Mənə qayıtdılar, həmin orada məni gətirən adama dedilər ki, bunu aparın, mən Çəkiliş yapardılar. çəkili, həmin günü çəkiliş aparmadılar. Həmin günü sadəcə olaraq bunlar izah elədilər. Mənə dedilər, qavama kağızı qoydular, qol çəkilmiş, mən qol çəkmişdim ki, oxutdular, dedilər. Dedilər ki, biz səndən sabaha bürsüyünə, sabaha zada çəkiliş aparacağıq. Yəni sən Bu hansı tarix olardı təxminən? deyim bir dakika iyun ayları idi. Yunan ayı. Bəli, iyun ayları Aha, idi. devam edə sonra. Aynı tarixin təxmini yadımda deyil. Məni apardılar, həmin o qaytardılar Qubbağa. Qubbaqda orada yenə həminki qaydada maxilər, əsgərlər gəlirdilər. Eyni qaydada axşamdan səhərə kimi gəlirdilər, döyürdülər. Hətta orada yemək də verilirdi və yeməyi qavamıza qoyub əlimiz belə skoşdu, zajimlə bərkili idi, belə dayanmışdıq. Deyirdi yeməyə başda, yeməyi götürüb ağzımıza yemək aparanda deyirdi 1, 2, 10. Durun ayağa. Bir qaşıq gedirdi, deyirdi 1, 2, 10. Durun ayağa. Deyirdi bizi aparırdı öz yerimizə. İmkan vermedi yemeğe. İmkan vermirdi yemək yeməyə. Bir neçə gün belə keçdi. Ondan sonra məni təzdən yenə hərbi prokurorluğa apardılar maşından. Ora apardılar, qapıdan içəri saldılar. Dedilər ki, gətirmişik. Dedilər ki, yuxarı qaldırın, gəlirəm. Mən orada bir qapının ağzında durdum. Gəldi müstəntiq, salam verdi mənə. Dedi ki, hazırsan mı? Mənə dedi. Mən dedim ki, bəli, hazıram. Dedim, otağa keçdik. Otaqda balaca fotoaparat kamerası kimi bir kamera idi. Onu bir nəfərə verdilər. O çıxdı Tumuşkanın qabağında belə durdu. Həmin stol Tumuşkadan belə dala durdu. Ən birinci mənə izah elədilər. Orada su verdilər. Mənə izah elədilər ki, bəs belə-belə. Orada olanların, yəni mən sizə dediklərimi hamısını bir-bir deyərsən. Mən də sənə sual verəcəm. Orada sual verdikcə sən özün tənzimlə, kamera çəkilməmişdi həmin vaxtı, ki sən orada tənzimlə. Yəni mən deyəcəm ki, məsələn, sən filan yerə getdinmi?
denen bəli. Məsələn, filan şey belə oldu mu? Denən bəli. Özün tənzimlə, yəni orada yox sözü, bəli sözü elə eləcilən ki, yəni kənara çıxmasın, özün bil ki, nəyə görə sual verirəm. Mənə orada dedilər, bir-bir həmin o izahatları oxudular, dedilər. Mən harda, hətta orada 708-də mənə planla quraşdırmışdılar ki, nətər plan, yəni dedi ki, nətər olubdu, mən deyim sənə, UAZ şoförü dövsən, dizini atmışsan ola bilsin yerə, uzanmışsan sidenyanın üstünə və səni arxadan zorlayıblar. Ermeni gördü. Bəli. Orada deməli ifadəni aldılar, imzaladılar. Bəli. Ne kadar kaldın sen bak, bu müddet? Necə oldu sen boşdan sonra bıraktılar sizi? Mən 2017'nin mayın 6'sı apardılar. Zampalitimiz apardı. 2017'nin mayın 6'sı apardılar. Bir de məni eve mən bıraxılanda avqustun 20'siydi. Avqustun 20'si 3 ay 15 gün 20 gün belə mən Bak, bu müddət ərzində bir evden seni aktarıblar mı, tapıblar mı? xeyr, heç yerdən xəbər Bir özün olmayıb. geldin çıxın ki. Bəli, mən hətta əhd eləmişdim oradan çıxanda inşallah xaldandan piyada evə getməyə. Ayaqyalın. Bir de məsafə var 30-20. Yani senin ümidin yok dedi oradan Bəli. çıkmak. 30 olardı, 23-30 kilometr olardı. Oradan mən gəldim. Minyatürlə 20-si günü, avqustun 20-si, 2017 avqustun 20-si günü kağız verdilər bizə. Ne kağıt? Belə bir kağız verdilər. Bizi Ballıqaya da aparmışdılar. Ballıqaya da aparmışdılar. Orada Hikmət Həsənov idi. Generallar, zabitler Hikmet oturmuştular. Hasanov kimdi? General. O sizin bilavasitə komandir, korpus komandir Bəli, deyəndə. bəli. Mənə orada düzülüşdə durmuşdu. Bir-bir sual verirdilər. Sən işləmək istəyirsən mi? Sən qalmaq istəyirsən mi? Və o yalandan soruşulurdu orada. Yəni, nətər deyim, kim orada deyənlər var idi ki, mən işləmək istəyirəm, onu da işdə saxlamadılar. Məndən bir yerdə buraxılanda bir yerdə getmişik. Yəni, işə hələ də indiyənə kimi işləmir. Biz də orada gələndən sonra avqustun 20-si günü həmin çastam bizim təzə tikilmişdi. Marquşavandan dəyişilmişdi yeri. İsmail Bey'de İsmail, oradan oradan bıraktılar. geçti. Ha, Bəli. aydındır. Ve sen korkmaz, qayıtdın, geldin evimize bu vəziyyətdə. Yani seni işten de azad edirlər, değil mi Bəli, ki? bəli, bəli. Sen bak, bu geldin evinize, ailenize. Sen ailelisin de, bir uşağın var Bəli, bildiğime bəli. göre, kızın var. Bəli. Allah saklasın. Bak, o gördüğün işkencelerin neticesinde sende hansı xəsarətler kaldı? Sağlamlığına hansı bak, zərbələrdəydi? Bak, ne oldu? Bu günlerim senin, bak, bir gənc ailəsən. Sende ne çatmamazlıklar əmələ gəldi? Ben de cinsiyyət orqanımda orada o kadar tok verirdiler ki, hədsiz dərəcədə tok çok verdiler. Orada tok verilende bugünkü günün hal-hazırda mende damar quruyubdur. Mende sonsuzluq əmələ gəlib. Həkim de mən müayinəsindən keçdim. Biraz pulu çok idi diye malda götürə bilmədim. Çok pul istediler ki, o Yani senin bu damar nesil artırma bəli. kabiliyetinden Damar da daralmalı of dediler ki, yanıftı damar. yani tokla yanıftı. Bəli. Bir de mende kol, ürəkdir, bir de benim en çok onurğam, belim. Beni Bu çiğninde de çıkar ki burada bu o çiğ, burmaktan bəli, belə asılı kalmıştım göydə. göğe asmışlar seni. Bəli. Buradan da asılı kalmışam. Hele tuturdular buradan. Hemen elimi kendine olan su koştu. Ayağım yerden üzülürdü, az üzülürdü. Parmağımın ucu değirdi. Orada gelirdiler, elə döyürdüler. Onurğana ne olur be? Onurğamdan oradan an çok o şılanqla məni əyirdiler aşağı, belə əyirdiler, təmiz aşağı əyirdiler. Onu əyib kürəyimdən ancaq vururdular. Orada
ayaqlarım. Onurğanın üstünde. Bəli, mən oradan heç cürə yeriyə bilmirdim onurğamdan. Ancaq oradan vururdular, böyrəyimdən vururdular. Mənim ağzımdan dişi diri çıxartdılar. Ağzımdan dişi diri çıxartdılar. Burada mənim öz dişim diri. Bu barmağımı özü buradan götürdülər. Orada kəlfətindən vurdular. Təmiz kəlfətin idi. Nə idi bilmirəm. Dəmir. Ondan vurdular. Çəkdilər. Orada məndə ən çox kürəkdi. Ürəkdəki məndə beyinlə beynimdə elə bir məndə yaddaşım gedib gəlir. Harasa gedəndə unuduram. Getdiyim yeri. Gittiğin yeri unutursan. Bəli. Aha. Getdiyim yeri unuduram. Yəni birdən yadıma salıram ki, mən kimsə deyər ki, axı biz bura gedirdik deyəndə deyirdim, yox, burada tanış adam var. Onun yanına dəyib qayıdaq. Özümü şeyləyirdim ki, o bilməsin ki, məndə yaddaş pozulmuğu Vay be, var. səni qorxma. Bir zərər çəkən kimi tanıdılar mı, dindirdilər mi? Bəli. Zərər çəkmiş dedilər ki, zərər çəkmiş kimi tanıdılar mənə. Hansı işte zərər çəkən? Güya Seymur səni satmaqla bağlı yoxsa Orada döyülməklə bağlı? döyülməklə bağlı dedilər. Aha. Və sana zərər verənlər, o işkəncə Bəli. verənlər cəzalandırıldılar mı? Onlar cəzalandırdılar dedilər orada bir neçə gündən sonra, bir neçə Tanıdın sen aydan sonra. onları? Mən ora Yani sana tərtər tanıma için bir təqdim edirlər mi? Bak bunlardır. Xeyr, orada hele Ve tanınmadı. kimleri cəzalandırdılar onda? Eğer sen tanımadıysa sadece zərər verənlər. Bilmədim orada yani mən tanımırdım. Heç deyən olmadı da ki, yani bu idi sizi döyən və yaxud da ki görsətmirdilər. Tərtərdə məhkəmə olanda məni çağırmışdılar. Mən Tərtər hərbi məhkəməsinə mən girə bilmədim. 3-4 Niye? dəfə ürəyim getdi. Anam da yanımda idi. Heç cürə girə bilmədim. Bir təhər özümü topladım. Girdim, dayandım orada. Orada içəridə də başında maskalı olan var idi. Əlində silah, maşın. Yani onları görürdüm. Yani bugünkü gündə də yani onu görəndə, elə bir maskalı görəndə, yani tanıdığım insan bir an belə başına taxsın. Mənim üstümə gələndə mən özümdən asılı olmayaraq mən ürəyim gedir. Mən özümdən asılı da ölüm. Məhkəmədə bəl göstərdilər siz o zərər işkəncə verənləri tanıdınız mı? Dedilər, reşotkada arxası içində oturmuşdular. Səliqalı belə əyinləri başı. Onlar idi böyle Bilmirəm, mən görməmişəm. Üz mənim gözüm bağlı idi deyə mən onları bilmirdim. Məni döyən bu idi yoxsa kim idi? Mən sadəcə olaraq gətirirdilər, deyirdilər ki, bu adını deyirdilər, bilmədim. Bunlar döyübdü. Qalan məhkəmələrdə ancaq məktub evə gələndə, məktub gələndə ki, Qasımov Qorumaz poçtdan gedib götürəndə ki, sizə məktub gəlibdi. Mən məktubu götürə adı gələnə kimi mən stresli olurdum. Sistemimizə kötü sürürdüm, skoru gəlirdi. Mən o məhkəməyə gedə bilmirdim. Heç cürə gedə bilmirdim. Neyse de iştirak edelim mahkemede. Məhkəmədə 2 dəfə iştirak elədim. Ve yoksa sana zerre seçen kimi dindirende orada sana işkence verenlerin alt familyası nece yazdılar? Ve sen onları tanımadınsa kimler nece müeyyənlədilər ki məhz bu adamlardırsa işkence verenler? Bir dənə orada mənə məktub gəlirdi. Məktubda oxuyurdum adlarını. İndi Ama adları sen bilmiyordun Həşimov, onlardı yoksa yok. bəli, bilmirdim onlardı yoxsa yox. Yəni onları mən heç cürə yəni görmürdüm deyə O bilə bayağı bilmirdim. diğerine bir ak paltar var. Onlardan var idi onu. Xeyr, onlardan Ha, o onlar mesuliyetten bəli, kenardadırlar. bəli, onlar qrajdansı formada idilər. Yəni hərbi geyimləri formada döyüdülər. Yəni Aydın. şey deyildilər, ax Ve şöyü. işkence görenlerden bir sesinden neyinese bir tanıyırdın mı? Ha, bakmasan bu işkence gören sesinden tanıyasan ki ya bak bu da senin tanıdığın hansı bir əsgərdir, gizirdir, ya zabittir. Belə bizdə tanıyırdım. Bizdə Əbil Məmmədli Əbil var idi. Ondan mən onu döyəndə, toka verəndə mən böyrümdə idi. Mən Səsindən səsindən bilirdim ki, hansı? Məmmədli Əbil leytenant. Ha. Bizim leytenantdı, sanitarka həkim idi. Həkim, ha. Əbil Məmmədli. Bəli. O haralıydı, O haralı. səhv eləmirəmsə Bakılı idi. Ha, Bakıdan Əbil qalıb. Məmmədli. Ha, sonra kimi tanıya bildin? Orada Şərifov mütəllimdi. O kimdi? O Ben seninle beraber mənlə bir yerdə gedən. ha, sonra Bir də
bizdə nətər sonra İbrahimov Nizat idi. Orada bizim taborda o Yani da. elçin de dersin diye, elçin buluyor mesela. Onları təxmini çox da mən Səsindən biri ayırt edirdin ki, bu kim sənin? bəli, mən çox da fikir orada olmurdu. Ən çox döyülürdüm deyə orada. Yəni ondan əlavə də qıraqda duranda belə səslərindən tuturdum ki, məsələn indi adlarını məsələn Ağayev Elçindir, məsələn bilirdim, səslərindən tanıyırdım ki, onu orada işgəncə verirlər, pis döyülürdülər. Orada ancaq ağlamaq, çığrışma çox Ne kadar adam olardı işkence gören? Tahminen sen... olardı hardasa 1000-1500 belə çox olardı. Çox. Yani o sesin 2000 çıkınca bəli, aydın. çox olardı. Buyur, korkmaz. Artık sen Mənim dinlemek de o kadar asan. Dön indi növbəti çekilişler de aparalım senden. Adına ne düşerse qeyd edersen bir tarafa. Buyur, talebin xaişin nedir? Mən bir dənə istəyirəm ki, mənim Cənab İlham Əliyevdən və Mehriban xanımdan bir dənə istəyirəm ki, bizim bu işimizə baxılsın. Ən azından adımız götürülsün. Bizdə uşaq məktəbə gedə bilmir. Eşidiblər ki, vətən xaini adından atası tutulubdur. Və işgəncə görüb qayıdıb. Heç kim inanmır ki, mən vətən xainiyəm yoxsa döyüləm. Yəni çıxıb gəlmişəm bir dənə o adı təmizləmək və bəzi xəsarətlərim var məndə. O cinsiyyət orqanımdadır, ürəkdədir, belimdədir, yaddaşdır. İnşallah bunları aradan yəni bizə belə bir köməklik. Ve sana sonra bu hizmet edildiğin her bir hissedən ya aidiyyatı dövlət orqanlarına bir kömək olunmadı, bir kompensasiya eləsinler, ya müalicə, ben necə zərər çəkən kimi sən oldun ki, sana heç bir köməkçi olunmuyor. Mən oradan çıxandan heç nə gəlməyiblər. Heç kim qapını döyməyib. Maraqlanan olmuyor. Heç kim. Bir məktub gələndə gəlirdi ki, məhkəmədə gəl iştirak elə. Yenə də dediyim ki, mən məhkəməyə gedirdim. Qapının ağzında çata bilmirdim ola. Mən onu görürdüm, çata bilmirdim. Mənə deyirdilər ki, heliç, su iç, siqaret çək, biraz toxda, ürək dərmanını atırdım 6-6-7-7. Damcı da günkü günə kimi də o ürək dərmanından istifadə edirəm. Aydındır, korkma, aydındır. Səbirli ol inşallah kardeş, səbirli ol. İnşallah her şey düzelir. Senin o hastalıklarınla da bağlı, şimdi biz bu çekilişi Azerfilm'de yayınlayacağız. Bütün dünya Tamam. Azerbaycanlıları, bütün dünya senin bu danışdıqlarını duyacak hamza her birine. Tekrar tekrar biz efirde bunu senin məhz bu kadar çekiliş aparmaqda da məqsədimiz oldu ki, ve bütün zərər çəkənlərə de ben buradan bak senin timsalında sen bütün ne var etsə indi yadından çıxanları da növbəti dəfə deyərsən Yaddaşıma göre ve mütləq xatırla ve seninle beraber bütün işkence görenlerden ben xahiş edirəm müraciət eləsinlər biz hara deyirlər hansı vaxtı deyirlər geri bu çəkilişlərə aparmağa hazırız səbir ol qardaş inşallah yaxşı olacaqdır evinin İnşallah. ailənin içərisində sizin üzərinizdən inşallah bu ləkə de tez bir zamanda götürürlər. İnşallah. Yaxşı olar her şey. Allah İnşallah. böyüktür. Sağ olun. Sağ Sağ olun. olun. Salam İlham müəllim. Mən Qasım Abubakmaz, Əsgərxan oğlum. Siz mənimlə çəkiliş apardınız. Yaddaşımda olan problemlərlə bağlı yaddaşım gedib gəlirdi. Başımdan o qədərə tok verirdilər ki, çox şeyləri yaddaşımda saxlaya bilmirdim. Yadıma da sala bilmirdim. Sizə bir məsələni deyim, o yadıma düşdü mənim. 700 saylı hərbi hissədə ayın tarixini xatırlamıram. Həmin işgəncə yerində o qədərə sustamışdım ki, su istədim. Mənə su əvəzinə duzlu şəmək idi. Mən çox səhv eləmirəmsə şəmək idi. Şəmək verdilər. Onlar bilə-bilə verirdilər ki, bilirdilər ki, mən onu içəcəm. Hətta şəməki verəndə gülürdülər də. Bugünkü günü mən
O yadıma düşəndə özümü çox iyrənc hesab edirəm. Bir də İlham müəllim, siz həmin mənlə çəkiliş aparan günü mən orada biraz təsirləndim. Özümü saxlaya bilmədim. Ağladım çünki ailəmin, qızımın barəsində onu danışanda təbii ki özümü saxlayamadım. Amma bu o demək deyil ki mən sınmışam. Xeyr. Elə hesab eləməyin. Əksinə, orada mənim kimi minlərlə, yüzlərlə zabit, gizir əsgərlərimiz var idi. Mən bugünkü günü də tək deyiləm. Zabit, gizirlərimiz, əsgərlərimiz var. Mənim kimi zərər çəkənlər çoxdular. Həmin o işgəncə yerində də elə mindən çox, bəlkə də 2000-dən çox zabit gizir əsgərlərimiz var idi zərər çəkən yerdə. Mən sınıb eləməmişəm. Əksinə, mən yenə də deyirəm, o insanları bir-bir tapacam və haqq ədalət öz yerini tapacaq. Axıra kimi gedəcəm inşallah. İnşallah alınar qisasımız. Mən yenə də deyirəm, mənim yerimə kim olsaydı orada həmin işgəncələr olan yerdə elə sözlər deyirdilər, elə işgəncələr verirdilər ki, yəni orada bizim ayağımız, qolumuz bağlı heç bir müqavimət görsə də bilmirdik. Özləri istədiklərini bizə nə olsa eləyirdilər. Hətta armaturla zorlamalardı, durbayla, butulkayla, qapı trosuyla, maşın qapısının trosu kimi trosu idi, paltar trosu, elə bir trosla. Ağzıma dəsmalı bir an belə qoyub boğanda suyu verib dəsmalı tutub boğurdular. Mən ora gələndə başımı vannaya qoyurdular suya, ayağım da suda, kürəyimə suyu ıstadandan sonra toku verirdilər. Mən o işgəncələrə heç cürə dözə bilmədim. Çıxdım, gəldim, işgəncə yerində də yenə izahat alınanda da ailəmdən söhbət getdi. Dedilər, gətirmişik. Mən üşü o işgəncələri boş bir şey kimi hesab elədim ki, mənim ailəm təki buraxsınlar, ailəmə heç nə olmasın. Onlar nə deyirsə, mən ona razılıq verərəm. Mənim onlar da mən işimə görə Tərtərin Qapanlı kəndində kirədə qalırdım. Hərbi hissəyə yaxın bir yerdə ailəmlə orada kirədə qalırdım. Ondan çox qorxdum mən. Bir də ki, mən bir söz deyim, yəni yenə deyirəm. Birdən kimlərsə fikirləşər ki, orada məsələn çox şeylər olubdu. Mən demişəm, yəni mən sınmışam. Necə deyim? Mən yenə deyirəm, mən sınmamışam. Yenə də buradan da fikrimi tam dəqiqliyinlə çatdırmaq istəyirəm bütün zərər çəkmişlərə. Yəni bugünkü gündə nə işgəncələr görmüşük, nə əziyyətlər görmüşük. Birimiz 20 neçə gün, birimiz 1 ay, 3 ay, 1 il deyəmmərəm, bəlkə də çox. Bütün zərər çəkmişlərdən yenə də onlardan artıq cəza xahiş edirəm ki, efirə çıxsınlar, müsahibə versinlər, haqlarını tələb eləsinlər. Axıra kimi də inşallah axıra kimi gedərik. Mən öz qanımın son damlasına kimi inşallah axıra kimi gedəcəm. Mən yenə də deyirəm ki, bunlar elə bir şey deyil ki, mənə orada çəkilişlər apardılar, hərbi prokurorluqda çəkilişlər apardılar. Bəzi yerlərdə dedilər, çəkilişlər apardılar. Sağ olsun Azərfridom verilişi. Onu mən əlaqə saxladım Valide xaladan. Allah razı olsun. İlham müəllim, Allah sizdən də çoxlu-çoxlu razı olsun. Mən çıxdım bəri başdan, yəni çəkiliş apardım ki, yəni o mənim video çəkilişimlə sui-istifadə eləməsinlər hər bir prokurorluq. Yəni birinci mən çəkib verdim ki, yəni mənə belə işgəncələr verilib, belə boynuma qoyulub və o videolar orada çəkilibdir. Həmin videoların onlar birinci çıxartsa, mən belə fikirləşirəm ki, yəni bugünkü gündə ən biabırçılıq olan vəziyyət həmin gün olacaqdır. Amma indidən mən onları qabaqladım ki, yəni siz məni məcbur eləmisiniz belə-belə işgəncələrə, nəyisə boynuma almağına, mənim aləmdən istifadə eləmisiniz,
məndən istifadə eləmisiniz. Nə bilim. Burada çox işgəncələr verdilər. Heç kim belə də fikirləşməsin ki, orada hər hansı bir alətdən mi istifadə olunubdur, durba mı, butulka mı və yaxud da nəsə təhqir olunacaq sözlər mi, bundan utanılacaq heç bir şey yoxdur. Orada hər bir insan o işgəncələri görürdü orada. Yəni biz burada bugünkü günü utanmaqda mən belə fikirləşirəm ki, bugünkü günü evdə oturub sonradan onlar çıxandan sonra oradan videolar yayılsa onda utanılacaq vəziyyət olacaq. Yenə ki, mən bilmirdim ki, bizim mən çox üzü təmiz əlimi üzmüşdüm ki, 4 ildir, 5-ci ildir. Mən dedim ki, bizim işi batdı, getdi. Mən bugünkü gündə qolumdu, ayağımdı, ürəyim, belim, yaddaşım da ki, demək olar ki, həlli nəlliyədir, yaddaş gedir, gəlir. Mən də üzr istəyirəm, xayamdır, sonsuzluqdur. Mən də yəni, bir dənə övladım var. Yəni, o ikinci, yəni, olmayacaq bir dərəcədədir. Yoxdur, olmur. Mən də bu günə kimi bilmirdim. Mən baxdım, sağ olsun Azərfiridun işçiləri, Allah razı olsun onlardan. Baxdım ki, tərtər işini araşdırırlar. Onlara müraciət elədim. Başda Qalidə xaladan, İlham müəllimdən, Allah razı olsun. Bugünkü gündə də yenə də deyirəm, bütün zərər çəkmişlərdən xahiş edirəm. Biz nə qədər çox olsaq, bir o qədər yaxşıdır. Əl-ələ verək bu işi axıra kimi, sonuna kimi gedək. Qanımızın son damlasına kimi gedək. Mən bilsəm ki, yəni ömrümə bir gün qalıb, bir saat qalıb, axırıncı sözümü yəni deyib gedəcəm. Mən bu günə kimi yenə də deyirəm. Fikirləşirdim, ailəm, uşağım, mənim bir dənə xəstə övladım var, böyrəyindən əziyyət çəkir. Yəni ona görə də heç səsimi çıxarda bilmirdim. Yəni bugünkü gündə də ayda, 3 aydan bir, 4 aydan bir mən balinsaya aparıram Bakıya. Yəni demirəm belədir. Yəni imkansızlıq ucbatından mən heç cürə öz fikirlərimi çatdıra bilmirdim heç kimə. Heç aradan müraciət eləyə bilmirdim. Tək idim. Yenə də çox sağ olun. Allah razı olsun sizdən. Çox sağ olun.